Bu dəfə qətlə yetirilən 139 nömrəli orta məktəbin ibtidai sinif müəllimi Xuraman Həsənovanın necə və kim tərəfindən öldürülməsindən danışacağım. Qətil bir neçə gün əvvəl, yəni mayın 26-sına keçən gecə Qaradağ rayonu Lökbatan qəsəbəsi Yunis Mirzəyev küçəsi bina 4 mənzil 12 ünvanda baş verib. Qeyd edim ki, Xuraman xanım keçmiş həyat yoldaşları birlikdə Türkiyədə yaşayan qızının toyundan gəldiyi gün məhz bu qətl hadisəsi baş verib. İlk olaraq isə Xuraman Həsənovanın evinin yanması xəbəri gəlib. Ayın 18-də May ayının 18-i səhər reisiyle bəli biz Antalya uçmuşuq, Türkiyənin Antalya şəhərinə övladımızın, qızımızın toyu üçün, toy məqsədi ilə 20-sində toy olmalı idi. Getmişik bir yerdə yoldaşdı. Getmişik övladımızın toyuna, toy 20-sində toy olub. İştirak eləmişik, 25-də geri biletimiz var idi bizim. Gəlmişik geri. Saat təxminən 4 radələrində biz düşmüşük təyyarədən. Gün ortadan sonra? Bəli, təyyarədən düşmüşük, gəlmişik bura, evə. Gəlmişik evə, onun yükü var idi, işləri var idi, bəzi hədiyələr filanlar almışdı. Onları mən kömək eləmişəm, qaldırmışıq evə. Qapını açıb özü, keçib içəri. Onun təyyarədə gələndə təzyiqi var idi, deyirdi ki, başımız adım ağrıyır, dərman gedirəm içməyə filan. Gəldi, keçib evə. Mən də çıxıb getmişəm. Heç içəri girməmişəm, mən qapıdan elə sumkasını qoymuşam içəri, deyib əşi qor qalsın, sonra özüm yığışdıraram. Çıxıb getmişəm. Səhər saat 6-da mənə zəng vurublar. Bax, bu binada yaşayan bir nəfər ki, bəs müəllimənin evindən alov qalxır. Mən səhərə yaxınlıyım. Səhər. Yox, hadisə yəqin ki, biraz axşamdan olub. Amma qapı, pəncərə, hamısı qapı bağlı olub. Ona görə alovlanma getməyib evdə, güclü alov olmayıb. Qonşular iyi hiss eləyiblər, amma alov görməyiblər. Hadisə gününü xatırlayaq, saat neçə idi, necə xəbər tutdunuz? Həm də divar qonşunuzdur sizin, Xuraman xanım. Yanğın ata necə məlumat aldınız? Deməli, gecə birin yarısı idi. Mən oyandım və gördüm ki, nəvələrim də evdə idi. Gördüm ki, yoldaşım deyir ki, balaca otaqdan yanıq iyi gəlir. Mən otağa girdim, həqiqətən də iyi var idi, amma mən heç ağlıma da gəlməzdi ki, məsələn, qonşuluqda yanğın baş verir. Heç ağlıma da gəlməzdi. Mənim ağlıma cürbəcür fikirlər gəldi. Elə bildim ki, evin içində rozetkaya baxdım ki, görəm, bəlkə orada nəyisə qalıb və bəlkə orada nəyisə bir yanğın baş verir. Gördüm ki, yox, heç nə yoxdur, hər şey öz qaydasındadır. Çölə də çıxdıq, çöldə də bir iyi alov yox. Alov görmədiniz təbii ki. Alov yox idi, görünür. Süslənmə təzə... də yox idi. Hə. Heç nə yox idi, demək olar ki, belə təzə-təzə başlayırdı da ola bilsin ki, evin içində. Hə. Təzədən girdi içəri, qapını bağladım, balkonun qapısını bağladım. Dedim ki, heç nə yoxdur da, arxayını gedib yata bilərsən. Səhərə yaxın 5-in yarısı olardı, mən oyandım. Oyandım, getdim, mobilini telefona götürdüm ki, xəbərləri oxuyum. Bir 10-15 dəqiqə keçdikdən sonra gördüm ki, yoldaşım həyəcan halda içəri girdi. Dedi ki, yanğın baş verir, mən tez çıxdım balkona, gördüm ki, çöldə yanğın söndürən maşınların sayı 4 tənə maşın var idi. Sonra əməli başdı, deməli, bu alov artıq görükür. Həmən ki, alovla mübarizə aparırlar. İçəri daxil olub alovu ram edən yanğın söndürənlər mənzildə tək yaşayan 61 yaşlı Xuraman Həsənovanın cansız bədəni ilə qarşılaşıblar və dərhal hadisə yerinə əməliyyat istintaq qrupu səfərbər olunub. Gəldim, gördüm ki, yanğın söndürənlər qapını, pəncərəni sındırıblar, kesiblər içəri, yəni içəri çox həddinə artıq isti olub, tüstü olub içəri. Gəldim, gördüm, artıq insan dünyasını dəyişib. Elə girişdə yıxılmış, yoxsa haraydı ora? Orada bizdə böyük otaqdır, oradan yataq otağı var idi. Böyük otağından yataq otağına keçən... İç otaqlardı da? Bəli, iç otaqlardı. Orada yıxılıb insan yerə, üzüstə yıxılıb. Belə güclü, böyük yanığı yox idi, barmaqlarında var idi. Bir də bədən evin istiliyindən pörtmüşdü, zarmışdı. Sonra yanğın söndürənlər işləyirdilər, artıq axırıncı yanğınları söndürürdülər onlar. Salam, ondan sonra da yanıb. Ev demək olar tam yanmayıb da, belə başlayıb. Bir otaq yanıb. Bir otaq yanıb, amma o bir otaqlar belə yanmış kimi bir şeydir. Bütün hamısı divarlar, filanlar, aboylar, ondan sonra park, sıvaq dökülüb yerə, ev çox qızıb içəri. Əşyalar... Pəncərə qapı tam bağlı olub, ona görə içəridə alov dövr eləyib. Bəli, onun xasiyyəti idi. O hara getsə,
O qapı pəncərəni möhkəm bağlayan adam idi. İkinci mərtəbənin evin polu yanıb, ikinci mərtəbənin zadı uçub. Hə, bu ikinci mərtəbə deməli ara açılıb tamam. Bəli, ara açılıb orada otaqda. İlkin olaraq nə dedilər? Nədən ölüb kimi versiya verdilər ekspertizəyə? Bəli, əvvəlcə elektrikdən belə bir söhbət oldu. Sonra dedilər, yox, bu elektrik deyil. Məhkəmə tibbi ekspertizası baxdı, yoxlama keçirdilər cənazəyə. Xəstəxanada apardılar orada xəstəxanada. Yoxsadan sonra təsdiq edir ki, öldürülüb insan. Hə. İnsan öldürülmüşdür. İlkin ekspertizadan sonra artıq bəli, artıq biz bilindi ki, qətlə yetirilib. Sonra da rayon prokurorluğu, polis bölmələri, ondan sonra yanğın söndürənləri, ekspertləri hamısı gəldilər. Yanğından sonra mənzilə daxil olan Xurama xanımın yaxınları evdə olan qızı zinət əşyalarının yoxa çıxdığını və pul qabının boş olduğunu müşahidə ediblər. Və bundan sonra hadisənin qətl olması şübhəsi ortaya çıxıb. Xurama xanımın keçmiş həyat yoldaşının sözlərinə görə ilkin ekspertizadan sonra qadının boğularaq öldürülməsi üzə çıxıb və bundan sonra dərhal qatilin axtarışlarına başlanılıb. Antalya'da limanda olanda, hava limanında o kofe aldıq içməyə. O çıxartdı kaşlyokundan zad verdi. Pul verdi. Pul verdi. Türk lirəsi var idi onda. Pulu çıxartdı mənə verdi. 100 lira pul verdi, yəni 10 manatdır bizim pulla. Verdi ki, kofi götür. Sonra mən də götürdüm, üstünü düzəltdim, nəsə adama bir kofi içdik orada. Onda mən gördüm ki, onun kaşılıqında bir dənə 200 euro var idi. 400-500-də təxminən belə bir dollar var idi. Vəssalam, başqa pul yox idi onun. Gələndə, amma hadisədən sonra gördünüz ki, boşdur. Yox, gələndən sonra biz gəldik artıq. Pul yoxdur onun pul qabında. Mənim o yadıma da düşmürdü, sonradan. Hə, sonradan demək istəyir. Boynunda zadı var idi, sep deyirik bizdə, hə, qalın sepi var idi belə. Sonra qulağında sırğaları var idi. Mən üzüyü filanı belə şeylər, mən yenə deyirəm, əhəmiyyət verən deyildim belə şeylərə. Mən ona heç vaxt diqqət yetirməmişəm. Heç biri üzə çıxmadı. İndi də yenə deyirəm, məhkəmə prokurorluq zadı axtarır, istintaq eləyir. Yəqin ki, təbii ki, tapılar hər halda. Hadisənin qətl olmasını təsdiq edən istintaq qrupu qısa müddət ərzində Xuraman Həsənovanın öldürülməsində şübhəli bilinən 1985-ci il təvəllüdlü Orxan Novruzovu həbs edib. Məlum olub ki, Xuraman Həsənova Orxan Novruzovun övladlarının ibtidai sinif müəllimi olub. Hətta ailəvi olaraq bir-birlərinə gediş-gəlişləri də var imiş. Orxan Novruzovun yaxınlarının sözlərinə görə Orxan hadisə günü bir il imiş yaşadığı Rusiyadan qayıdıbmış və nədənsə axşam saatlarında Xuraman xanımın evinə gəlib. Onun uşağı bunun şagirdi olmuşdu. Həm də iş yerləri çox yaxın idi. O mağazada işləyirdi, bu da məktəbdə işləyirdi. Onlar yaxın idilər bir-birinə. Oradan bunların ünsiyyətləri yaranıb, uşağını aparırdı, gətirirdi filan deyirdi belə. Mənim bala körpə nəvələrimi gəlib aparıb gəzdirirdilər. Həmən ailə, yəni bu hadisəni törətmədə şübhəli bilinən ailəsi, yəni Orxanın ailəsi. Gəlirdilər. Yaxın olublar deməli həyat yoldaşınızla. Həmişə yaxın olublar bəli. Həmişə yaxın olublar. Bir 4-5 ildir, yəni mən təxminən bilirdim ki, bunlar yaxındırlar. Heç vaxtda yəni şübhələnə bilməzdik bundan. Məndə sağırıb birinci ilə məni sağırıb soruşublar ki, kimdən şübhələnirsən? Dedim vallahi heç o adamlar mənim ağlıma gəlmirdi ki, yaxın adamdır. Bu belə şeylərmi? İnsanın bacısı, qardaşı. Onu söyləyir filan, hamı ilə də gözəl ünsiyyəti, hamı ilə mehriban rəftarı. Bəs öldürməyə etiraf eləyir? Bəli. Niyə öldürmüsən sualının cavabı yoxdur? Deyir ki, danışdıq, nəsə mübahisəmiz düşdü, eləmişəm. Burada qonşuda, sizin evdə işləm olmayıb ki, hadisəyə qədər bir dava filan evin içində, sonradan danışmadılar? Heç vaxt eşitməmişik. Ya, həmən günü də olmayıb da, səs-küy, məsələn, heç gələn adam, onu öldürən adam bir dava düşsün filan. Əgər məsələn birin yarısı o mən sizə dediyimiz vaxt müəyyən elədiyi ki, iyi var idi və evin içindən məsələn səs-küy olsaydı mən təbiidir ki, eşidə də bilməzdim ona görə ki, gecələr yatanda aparatı çıxardıram, heç nə eşitmirəm də. Amma hər halda yoldaşım yaxşı eşidirdi. Səs-küy olsaydı yoldaşım hər halda mənə deyərdi ki, orada nəyisi bir səs var. Olmayıb, heç nə olmayıb. Deməli, mənim ailəsi var idi. Təbii. Amma onlar boşanıblar, bir yerdə yaşamırdılar. İki uşağı var. Hərəsini öz evi. Belə sıx kontaktımız yox idi, əlaqəmiz yox idi. Amma salam mələkümüz var idi. İnsanlarla böyük kontakta olan müəllimə olmayıbdı. Məsələn, qonşularla oturub dursun. Görməmişəm. İstintaqa verdiyi məlumatdan belə məlum olur ki, mənim xəbərim yoxdur. Nə qızıldan xəbərim var, nə filandan. Onu da onlar araşdırırlar, təbii ki, biləcəklər də o. Ola bilsin ki, istintaq bəzi
necə deyim, o, onların peşə sirləridir. Bəzi şeyləri mənə təbii ki, açıqlamaya bilərlər. Onlar açıqlamayacaqlar. Ta ki, məhkəmə müəyyən vaxta qədər o, onların sahəsi odur. Nə ki, bizə mümkündür. Bizə deyilən söz budur ki, yəni, insan bu hadisəni bu cür törədib, məhkəmə ekspertizası bunu təyin edib ki, bu cür olub. Bu günə qədər də gözləyirik, görək nəticəsi necə olacaq. Hadisə vaxtı pul və qızılların yoxa çıxmasını nəzərə alsaq, ilkin olaraq qətlin motivində tamah məqsədi görünür. Amma saxlanılan Orxan Novruzov evdən pul və ya qızıl götürmədiyini iddia edir. Fakt isə hazırda Qaradağ rayon prokurorluğu araşdırır. İstintaqın sonunda hadisənin hansı mübahisə nəticəsində baş verməsini ortaya qoymuş olacaq. Bu hadisədə həm də ortada qalan 40 ildir ki, ibtidai sinif müəllimi kimi işləyən Xuraman Həsənovanın bu yaxınlarda Əlifba bayramını qeyd etdiyi birinci sinif şagirdləri olacaq. Belə, çalışın cinayətdən və cinayətkarlardan hər zaman uzaq olun. Əziz babalar, əziz sinifçilər.